Axşamınız xeyir olsun dəyərli izləyicilər. Zəhmət olmasa burada üstə gəl işarəsi var. Ora bir dəfə vurmaqla kanalımıza abunə olun. Dostum Erşən Balaxanski elə bir neçə dəqiqə öncə Facebookda maraqlı bir status yazıb. Statusu olduğu kimi diqqətinizə çatdırıram. Hava ilə bağlıdır. Deyir ki, proqnoz gerçək olsa 16-sı axşamdan 17-si gün boyu saniyədə 30 metr həm də yağışla müşahidə olunan külək olacaq. Çəkisi 50 kiloqramdan az olanlar küçəyə çıxmasın. Çıxanda ağır yük götürsünlər. Bakıda qayıq yarışması da keçirmək üçün babat fürsət yaranacaq. Odur ki, buradan Bakı şəhər icra hakimiyyətinə atəşin salamlar. Demək dəyərli izləyicilər, həqiqətən də aprelin 14-dən 15-nə keçən gecədən başlayaraq hava şəraiti pisləşəcək, yağıntılı olacaq, şimşək çaxacaq, yağışın leysan xarakterli olacağı ara bir intensivləşəcəyi gözlənilir. Demək dəyərli izləyicilər, aprelin 16-sında yağışın aramsız güclü olacağı ehtimalı yüksəkdir. Prosesin şimşək və güclü küləklə müşahidə olunacağı gözlənilir. Gözlənilən intensiv və güclü yağışla əlaqədar Abşeron yarımadasının bəzi ərazilərində su basma halları istisna olunmur. Prosesin aprel ayının 17-sinədək davam edəcəyi gözlənilir.